sement maşından yolu bağlamışdı. Bir tane tak geldi, tak geldi, o sement maşını vurdu, çevirdi. Çevirdi, tak keçdi üstümüze, orada yaralı olan vardı, metronun içinden çıxırdı. Kolu yok idi. Onu kucağıma aldım, böyle kaldırdım ki, çıxardım, aparıp. Sürükledim onu, iki binanın arasına satıp, sağa dönende mən de vurdular. Bloka saldırdılar, kıl samajdım gördüm, qan bərk gedir, süzür, krant gibi. Sonra orada bir maşın vardı bilis, həyatda. Biz özümüz uşaqlar onu xodladı. Üçüncü mikrofonun kuruğuna çatanda Skorpamoş geldi qabağımıza. Skorpamoş bizi yığanda Skorpamoşu güllələndilər. Həmin orada oldu güllələndilər. Nəsim bazarının yanında travmatologiya vardı. İsmail doktor vardı orada. Akşam lampa ışığında biz əməliyyat eləyirdi. Səhər durdum gördüm, o güllə yeriyib, yeriyən güllələrdən idi. Akaz başta İsmail doktor şpirisini inəsini salıb o başdan birini. Birini bu başdan ki əməliyyata kimi getməsini. Öz o güllər qadağan donatmaq, ama onlar atmışdı onu. Hara geldi o şimdi? Kime geldi atırdılar? Heç yaralılığa koymurdular götürmeye. Damdan, o zaten hala o haqqısa başlamamışdan qabaq. Ancak taxta suxta atırdılar ki camaat orada qızışsın. Salyansı kazarma adlanan ərazidə yaşayırdım. Gecə haradasa 12'ye kalmış 12 radələrində ağır texnikanın iştirakı ilə ateş səsləri altında hücum əməliyyatı başlandı və əhali kütləvi surətdə ateşə məruz qalıb çox saylı itkilər verdi. Yasamal rayonunun sakinlərindən o zaman 31 nəfər şəhid oldu, 54 nəfər ağır xəsarətlər alaraq müxtəlif xəstəxanalara yerləşdirildi. Sonradan həmin ağrı xəstələrdən bir neçə nəfər də müəyyən müddət keçəndən sonra dünyasını dəyişdilər və onlara şəhid statusu da verildi.